Salam, xoş gördük hamını. Bu dəfəki modelimiz PC-02 modeli, gördüyünüz kimi təmiz görüntülü ekran və sensor. Bu modellərin qısa olaraq özəllikləri haqqında danışmaq istəyirəm. Bu modellərdə GPS, parking mod, sürətə nəzarət və əlavə olaraq belə deyək, qarşıdakı maşınları, məsəl üçün yoldan çıxarkən sizə xəbərdarlıq edəcək, maşını düz saxlamayanda xəbərdarlıq edəcək, hal-hazırda mən maşını düzgün saxlamamışam deyə ona görə siqnal verir. Qabaqda mani olarsa, əgər kör nöqtə olarsa, siz görməsəniz də bu sizə xəbərdarlıq edəcək. Əlavə olaraq bir rejimdə olur, burada saat əmələ gəlir, burada yox. Səsəz adi keçdiyi rejimdə istifadə edə bilərsiniz. Arxanı çox rahat görmək olur. Səsəz belə təmiz ekranda baxa bilərsiniz. Əlavə olaraq da ki, bunu son yenilənmiş arxa görüntü kamerası da var. İstədiyiniz kimi, yəni bunu indi qoşmamışıq, buradan sürüşləndi ekrandan arxanı tam şəffaf olaraq görüntü görə biləcəksiniz. Maşını da arxaya verəndə rahatlıqla park edə biləcəksiniz. Suallarınız olarsa buyurun. Ünvanınız Bina Ticarət Mərkəzi 360 kamera malarına. Birinci rəsmi zəmanəti ilə qiyməti 165 manat. İndi isə gecə testinə çıxmışıq. Gördüyünüz kimi tərtəmiz aydın olaraq göstərir. Mobil telefonda işıqlıq, parlaqlıq çox olduğuna görə tam olaraq göründüyü kimi göstərtmir, amma çox gözəl gecə görüntüsü var. Düyməni bir dəfə vururuq, belə bir rejimə keçir, yollara nəzarət, saat. Bir dəfə basırıq, təmiz sönür, amma hər arxa və ön hissə çəkiliş edir. Lazım olduqda belə bir funksiya var ki, arxa kameranı qoşmamışıq, bunu belə elədikdə belə tam olaraq arxa görüntü əldə edirik. Arxa görüntü də ki, təmiz olaraq görsədir, necə ki, ön hissə, arxa görüntü kamerası da HD formatdadır. Buyurun, bu qədər suallar da olacaq.